sahə yoxdur ki, orada hər gün biz hansısa bir korrupsiya qalmaqalı xəbərini eşitməyək. Yəni, səhiyyə sistemində də həminki vəziyyətdir, o pullardan sadəcə olaraq imtina edilməyəcək. Azərbaycanda hər 1000 əməliyyatdan 600-ü pul xətrinə edilir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı jurnalist Arzu Qazıyeva deyib. Jurnalist səhiyyənin monopoliyada olduğu bir vaxtda, eləcə də ölkədə korrupsiya və rüşvətxorluğun qarşısının alınmayacağı təqdirdə səhiyyə sistemində də islahatlardan danışmağın çətin olduğunu bildirib. Burada məsələ söhbət böyük pullardan gedirsə və Azərbaycanda mən veriliş öncəsi də söhbət edəyəm dedim, elə bir sahə yoxdur ki, orada hər gün biz hansısa bir korrupsiya qalmaqalı xəbərini eşitməyək. Yəni, səhiyyə sistemində də həminki vəziyyətdir, o pullardan sadəcə olaraq imtina edilməyəcək. Mən biz müstəqilliyimizin ilk illərində bu özəl klinikalar təzə açılmağa başlayanda bizim bir tanış cərrah var idi. O bir dəfə belə bir söz işlətdi. Dedi ki, Azərbaycanda hər 1000 əməliyyatın aparılan 1000 əməliyyatdan 600-ü sadəcə pul xətrinə edilən əməliyyatdır. Yəni, o əməliyyat edilməməlidir, amma xəstəni əməliyyata alırlar. Niyə? Çünki əməliyyata ödəniləcək pulun miqdarı adi müalicə ilə müqayisədə tamamilə fərqlidir. İndi siz baxın, mən sadə bir misal çəkim. Mənim anamın ürəyində işemiyası var idi və pristupları davam edirdi. Mən bir həkimə müraciət etdim. İndi həmin yer mərkəzi klinika adlanır. Və həkimi də Rusiyadan dəvət etmişdilər. Çox peşəkar bir mütəxəssis idi. Sadəcə olaraq mən sonrakı təhlillərimdən belə qənaətə gəldim. Həkim kardioqramaya baxan kimi dərhal dedi ki, sizin ananız ürəyə tamamilə sıradan çıxıb, o damarlar mütləq ora stent qoyulmalıdır. Yəni, siz vaxt itirirsiniz. Siz təsəvvürləyin, mən soruşdum ki, bəs mənim anamın filan qədər yaşı var, bəs o cərrahiyyə stolu məsası üzərində qalmazmı? Dedi ki, o artıq Allahın işidir. Yəni, bu söz məni çaşdırdı. Biraz da mən ayağımı geri çəkdim ki, aparmadım anamı əməliyyata. Və mən kardiologiya institutuna müraciət etdim. Bu 5 nömrəli xəstəxananın arxasında. Orada həqiqətən də gözəl bir yerdir. Yəni nə mənada gözəl? Orada çox peşəkar, savadlı həkimlər işləyir. Həkim təbii ki, mənə dedi ki, buna ehtiyac yox idi və yaxşı ki də siz əməliyyata getmədiniz. Yəni müalicə mən təyin edəcəm. Həmin müalicə ilə siz ananızı yəni ayaqda saxlaya biləcəksiniz. Və mənim anam işimi ilə hələ bir 15 ildə yaşadı, daha çox yaşadı üzrəm. Yəni, deməyim nədir? Bizdə həkimlər bugün hətta heç əməliyyat olunmayacağı bir halda dərhal ürək əməliyyatını alırlar. Əməliyyat olunmayacağı bir halda, deyək ki, mədə ilə bağlı hansısa əməliyyatı eləyirlər. Yəni, bunu müalicə ilə etmək mümkün olduğu halda. Ona görə də mən düşünürəm ki, bu ilk növbədə, yenə də bayaq dediyim kimi, müəyyən bir korporativ maraqlara söykənir və nə qədər ki, səhiyyə özü bir monopoliyadadır və nə qədər ki, burada bu ölkədə ümumiyyətlə korrupsiya, rüşvət, xorluq, bunların qarşısı alınmayacaq, yəni bu sistemin özündə də islahatlardan nəsə gözləmək çox çətindir. Yəni, mən buna bir qədər şübhə ilə yanaşıram. Bəli, bizim həqiqətən də gözəl həkimlərimiz var ki, həqiqətən də insanlar üçün nəsə eləmək istəyərlər və mən bəzi həkimlər tanıyıram ki, onlar Azərbaycanda bu sistemdə işləyə bilməyib, üst tutublar yenidən xarici ölkələrə, məsələn, ən yaxın o Türkiyəyə üst tutublar, Türkiyədə işləyirlər və çox da razılıq edirlər.